Salam aleykum. Salam aleykum. Necəsiz? Sağ olun. Yetər. Yaxşılıq. Nə söyüşdə bizim aləmi batırımız. Siz səs oğrunusunuz da, bilmirsiniz. Orada mən səs oğrunusunuz. Siz saxtakarsınız da. Saxtakar deyiləm mən. Bəli, bax, mən sizə deyirəm ki, siz saxtakarsınız. Siz mənim haqqımı yeyirsiniz. Mən sənə haqqı yeməmişim. Və bu haqqı sizin burnunuzdan gətirəcəm. Gətirəmməzsiniz. Deyirəm ki, gətirəmməzsiniz. Siz saxtakarsınız. Mən saxtakar deyiləm. Siz saxtakarsınız. Bu gün Qaraçur yeni günəş sakinlərinin səsini oğurlamısınız. Oğurlamamışam. Və siz əqidənizi satmısınız. Siz əqidənizi satmışsınız etibar mənim. Mən xalqın səsini almışam, sənə səs verməyib. Bən necə videolara niyə cavab vermirsiniz? Videolara niyə cavab vermirsiniz? Mən cavab verməliyəm sizə. Siz saxtakarsınız. Siz Fərəc Quliyevdən də hörmətsiz adamsınız. Başa düşdünüz? Siz səs oğurusunuz. Sizin əgər bir az vicdanınız olsaydı mənim haqqımı yeməzdiniz. Siz bu gün mənim haqqımı yeyirsiniz. Siz mənim haqqımı yeyirsiniz. Siz mənim haqqımı yeyirsiniz. Niyə cavab vermirsiniz? Mən bir videoları çıxardıram. Kimə şikayət edirəm? Saxtakarlardan saxtakara şikayət edirəm. Harda saxtakarlıq olsa, mən sizə bir videoları göstərmişəm. Etiraf edirsiniz. Mən halal səslərimdir, mehman. Siz halal səs qazanmışsınız. 2 səsdən qazanmışsınız. 317 yağış. Mən deyim də zəhmət olmasın. Amma siz orada ora qoymayın. Deyin ki, etibar 48 kamera tutun. Tabanlar etibar 49 gələndə mən sübut edə bilim ki, 48 deyim. 48 oldu etibar. 48. Nə yaxşı, o heç o təzələ təşkilatında 100 yox ya. Da çox getdi. 2 dərə 71, 72, 73, 74. Mehmanda nə qədər oldu? 74. İhman 95, etibar 65, Acı 0, Hikmet 0. Etibar 2, Abdullah 0, Mehman 51, Orhan 4. Dedikləriz, rəqəmlər tam saxtadır. Saxtadır da, bəlbəttə siz saxta yoluna seçsiniz. Siz deyənlərin anlayın. Siz saxta yoluna seçsiniz, etibar mənim. Siz yanıza gəlməmişsiniz. Yox, siz mənim yanıma gələ də bilməz saxı. Siz saxtakarsınız. Siz əqidənizi satmışsınız. Siz bu qədər kitab oxumusunuz. Özünüzü təhsil eksperti qoymusunuz. Amma siz təhsilin... Mən də təhsil ekspertiyəm. Siz təhsilin üz qarasısınız. Əqidəm də marifçiyəm. Siz əqidənizi satmışsınız. Sizin bacın... Onu get, cavab ver. Orada videoda bacımın bülletin atmaq söhbəti yox. Görsənmir? Yox. Sosial şəbəkələrdə paylaşın. Yox. Siz seçkini pozmağa xidmət eləmişsiniz. Söhbət ondadır ki, Etibar Əliyevin doğmaca bacısı Asiya Heydərova da müəllimədir. Və Asiya Heydərova həm də 26 saylı Sabuncu 1-ci dairəsinin 9 saylı məntəqənin sədr müavinidir. Və Etibar Əliyevin bacısını 9 fevral seçkilərində cinayət üstündə yaxaladılar. Valla, harada yazılıbsa çəkiliş olmaz, onu göstərim, mən deyandırım. Deyil, getdi. Başladı. Ses, bak. Sen o buydu elə. Dayaqdan parmağa da bakmışsın. Ne oldu? Parmağa bakın. Başa üstü sizden deputat olmayacak. 5 yıl ben sizi güdəcəm. Mən elə bildim siz əqidəli şəxsiniz ama siz əqidənizi satsınız. Siz dostunuzu satsınız. Hamını satdınız. Dostlarınızı satsınız bir mandata görə. Əqidənizi satsınız bir mandata görə. Hansı söhbət edin? Siz utanmırsınız. Utanmırsınız mənim haqqımı yemirsiniz. Ha? Mənim utanmırsınız etibar müəllim. Ay özün utan yerə. Siz mənim haqqımı yemirsiniz. Siz əxlaqsız da sizsiniz. Əxlaqsız sən. Siz saxtakarsınız, səs oğrusunuz. Siz səs oğrusunuz. Siz bu seçkilərdə səs oğrulamısınız və əqidənizi seçkilərinizi satmısınız. Dostlarınızı satmısınız. Hamı sizdən imtina eləyir. Hamı sizdən imtina eləyir. 5 il mən sizi güdəcəm, siz rahat oturamayacaqsınız. Yox, siz utanırsınız heç onu, deyin utanıram mən. Sən nə istəyirsən məndən? Mən deyirəm ki, mənim haqqımı yemeyin. Sənin haqqınız yoxdur orada. Mənim haqqımı yemeyin. Sizin Qaraçurla yeni günəşli təmsil verməyə haqqınız yoxdur. Sizin var, saxtakar, dostlarınızı satan. Küçə adamsın.
Ha? Siz də küsə adamısınız. Bilirsiniz niyə küsə adam? Çünki siz də saxtakarsınız. Sizin bacınız da saxtakardır. Bacımın işin olmaz. Nə bacınızda işin olmaz? Xalqı səsini oğurlamaq bacıya nə dəxlisi var? Əziz dostlar, gördüyünüz kimi mənim haqqımı yiyən o saxtakarın üzünə hər şey dedim. O dostlarını satıb, o əqidəsini satıb bir mandata görə. Bir mandata görə adam özünü hörmətdən salıb. Çünki mənim haqqımı yiyib və mənim hesabıma bugün Milli Məclisə təyin olunub.